İdman ve eğlence sevenler, salam. Əvvəlcə bütün CBC Sport izləyicilərinə 31 dekabr Dünya Azərbaycanlılarının həmrəyliyi günü və qarşıdan gələn yeni il münasibəti ilə təbrik edir. Biz də onlardan yeni il deyəndə ağıllarına ilk nə gəldiyini soruşduq. Bayramı səbirsizliklə gözləyirəm. Çünki ilk dəfədir ki, qızımla qeyd edəcək. Bu özəl gündür. Bir dəfə yeni ili Türkiyədə, havalimanında qeyd etmişdim. Buna bayram demək olmaz. Müqaviləm bitmişdi və Tunisdən geri qayıdırdım. Belə alındı ki, həmin gün 31 dekabra təsadüf etdi. Tək oturub başqalarının şampan açmalarını izləyirdim. Ailəmi və sevdiklərimi mesajla təbrik etmişdim. İdmançıların təbriklərindən bu qədər. Sonda bir daha hər birinizi 31 dekabr Dünya Azərbaycanlılarının həmrəyliyi günü və yeni il münasibəti ilə təbrik edirik. Ümid edirik ki, 2017-ci ildə bayrağımızı dünya arenalarında dalğalandıran idmançılarımız çox olacaq. Yeni ilin idman aləmi və hər birimiz üçün uğurlu olması diləyi ilə. Hələlik.